Əziz dostlar, hər vaxtınız xeyir olsun. Özbəkistan Daşkənd şəhərindən videolarımızı davam elətdiririk. Bu gördüyünüz ərazi Özbəkistanın paytaxtı Daşkənd şəhərindən hardasa 1 saat yarım, 2 saat məsafədə olan gözəl bir yerdir. Amirsoy adlanır bu ərazilər. Orada yüksək dağlarda qış idman təsisləri var. Yəni qar yağdığı zaman baxın orada funikulyor türkcə teleferik də hərəkət eləyir dağlara doğru. Orada yuxarıda qış xizək idman növü ilə məşğul olmaq üçün təsislər var, otel var. İndi də fəaliyyət göstərir, kotejlər var aşağıda baxın. Yəni bura bir istirahət kompleksidir, istirahət güşəsidir. Öz xüsusi yolu var. Gözəl yollar vasitəsilə bura gəlirsiniz. Bizi də burada dostlar bizi bura gətiriblər, bizi bir saat olsun belə, yəni qoymurlar, hər dəfə harasa aparırlar, sağ olsunlar. İndi bu videoda dostlarla da sizi tanış eləyəcəm, onlarla da söhbət eləyəcəyik və çox gözəl bir yerə gəlmişik, çox gözəl bir yerə bizi gətiriblər, sağ olsunlar. Burada Faiz adlı bir restoran da var yolun kənarında, biz də burada əyləşdik və bu restoranı da sizə göstərmək istəyirəm. Əgər yolu Daşkəndə düşən olarsa, 1 saat yarım, 2 saat məsafədə bu yeri tapa bilərlər. Qışda gəlsələr, ora qalxa bilərlər. Maşın kəsdi. Qışda gəlsələr, ora qalxa bilərlər. Gözəl istirahat edə bilərlər. Günəşli günlərdə isə bu restoran çox gözəldir, çox dadlı kebablar olur burada. Faiz Kafe, 4 dənə filialı var. Bu, Amirsoy filialıdır. Özbək mətbəxini çox gözəl şəkildə burada təmsil edirlər. Müxtəlif, çox böyük restorandır. Baxın, orada samsalar var. Yəni, hər şey bu tərəfdə market, pizza, burger. Biz isə içəri daxil olaq. Biraz içəriyə baxaq, sonra isə dostlarımızın yanına gedərik. Burada mətbəx açıqdır, özbək mətbəxinin yeməkləri çox gözəl şəkildə servis olunur, təqdim olunur. Bura qapalı hissədir, qapalı zala daxil oluruq. Adam çoxdur. O tərəfdə uşaqlarla əylənməsi üçün yerdə nəzərdə tutulub, gözəl böyük yer hazırlanıb. Turistlər də çoxdur burada. Avtobuslarla bura turistləri gətirirlər. Yəni, bura bir turistik bölgədir. Turistik zonadır. Bütün şəhərlər, yəni ölkələrin yəqin ki, belə dağ xizək idman ərazisi var. Və Özbəkistanda da Amirsoy bölgəsində belə gözəl yerləşir. Biz isə bizim uşaqların, dostların olduğu masaya tərəf gedirik. Burada açıq hissədə oturmuşuq. Bəli, əziz dostlar, burada bizim masadır. Deməli, biz Səxavət qardaşla bura gəlmişik, o da Moskvadan gəlib. Yəni, Moskvada yaşayır, həm Alanyada, həm Moskvada. Bu isə bizim Özbəkistanlı qardaşlarımız, dostlarımız. Çox təşəkkür edirik, öncə bizi dəvət elədiniz. Bizi bir saat də belə qoymursunuz boş. Allah sizdən razı olsun. Hər zaman bekliyoruz. Şerzad abi uzun illər Türkiyədə çalışıb, fəaliyyət göstərib. Türkçə bizdən qat-qat yaxşı danışır, həm rus dilində. Feyzullah abi, Hasan qardaş, hepinizə ayrı-ayrı təşəkkür edirik. İnşallah biz də sizi Azərbaycanda, Türkiyədə bəkləyirik. Dəşad abi, nə söyləmək istəyirsən? Səni yəqin bəlkə Türkiyədə tanışların da çıxar izləyənlər, Azərbaycanda. Nə ürəyin istəyir, söylə. Arzu bey, ben ne demek istiyorum? Şimdi önümüzde gördüğünüz masa bizim kalbimizden daha küçük. Kalbimiz bu masadan 1000 kat büyük.
her zaman dostlarımızı, arkadaşlarımızı yanımızda görürsün, mutlu oluruz. Yani her zaman, ne zaman istersen biraz geliyorum ve yeter. Biz asker gibi yanındayız. Sen çok teşekkür ederim. Sen bize çok eziyetimizi çekirsen. İki gündür havalimanından tutmuş karşılıyorsan. Hayat o kadar kısa ki senin gelmen de fırsat. Bu fırsattan güzel bir yerlerde güzel zaman geçiyor. Yani sevgimiz bu kadar büyük. Bu geçen zamanlar çok kısa bizim için. Hoş geldiniz. Hoş geldiniz işte. Arkadaşlar da çok mutluyuz. Her zaman bekliyoruz. Çok teşekkür ederim. Bu güzel konakperverliği, misafirperverliği gösterdiniz bize. İnşallah çok hoş təəssüratlarla buradan ayrılacaq. İnşallah yarın da düğün, toy var, düğün var. Orada da iştirak edəcəyik. Çok teşekkür ederim bir de her şeye göre. Allah sizden razı olsun. Herkesten uzun ömür, can sağlığı. Səfavət, sen de çok sağ ol. Danışmak istemiyorsan. Konuşmak istemiyorsan. Feyzullah Bey, Rusça, na ruskum možeš to govorit. Koşur. Hoş geldin. Hoş geldin. Hoşça kal. Спасибо большое. Çok teşekkür ederim. Sağ olun, sağ olun. Afiyet olsun, sağ olun. Teşekkür ederim. Sağ olun. Böyle aziz dostlar, böyle güzel yerde, böyle güzel insanlarla beraber bir süfrede oturmak çok hoştu. Mən isə yavaş yavaş sizinlə ayrılıram. İnşallah növbəti videolarda görüşənə dək. Sağ olun, var olun.